anladım ki heç bu bilmir yaşasın Azərbaycan nə deməkdir. Bilmirmən deyəndə yaşasın Azərbaycan əslində onu tərifliyirəm, onun atasına anasına yaşasın deyirəm, rəhmət oxuyuram. Manqırd olub da bilmir. Olub, yazıq bir mənzərədir. Bilmir, bilmir. Bilmir. Bilmir müstəqillik nədir? Bilmir bayraq o ba İran bayrağının ortasındakı oyun bilməyə icardır. Bilmir Azərbaycan bayrağı nədir? Bax, bilmir müstəqillikdir. Ana dilinin Ana Bəli, bax, məsələ burasındır. Bilmir, bilsə etməz, inanın mənə. İnanırsınız? Diyanə yoxdur. İnsan cəmiyyətin məhsuludur. İnsan ailədə verilən tərbiyənin, təbi. məktəbdə oxuduğu, tə, aldığı tərbiyənin, kütləvi informasiya vasitələrindən və sair aldığı tərbiyənin məhsuludur da. Ondan kənara çıxa bilmir axı. Doğru. Bizim ordakı cəmiyyətimiz də o rejiminin məhsuludur. Hansı ki bütün gün Azərbaycan Türk dünyasını söyüblər, təhqir ediblər, türk xər deyiblər, aşağılıblər, tarixi təhrif eliblər, məhv eliblər, dili verməyiblər, mangutlaşdırıblar. Və salam. Və indi o bir oyanış var. Bu gün mən onu demək istəyirəm, e, elə ora gəlməyirəm. Bu gün bizim o əcınacaqlı e, durum bizdə yerdikdə e. çox doğrudan özümüz təklənirdik. İnanırsınız? Və bizi həbs eləndə Azərbaycanlı olurdu. Döyəndə, müstəntiqdə Şallahlayanda mənim yadıma gəlir, məncə Allahğa məhkum olmuşdum Təbrizdə. 40 dənə şallah vurublar mənə o vaxt. Öləp gəyirdi. Ölə desəm vallahi o qədər gülməli idi ki, doğrudan təəccüb edirsiniz. Biz universitetdən çıxmışdıq, elə qızla oğlanla oturmuşduq, söhbət eləyirdik dərsdən falan. Biz apardılar hərəmizə 40 dənə şallah vurdu. Yəni bu qədər. Keç <laughs> oğlanız bir yerdə söhbət. Kim niyə oğlan. oturubsuz bir yerdə söhbət edirsiniz? İctimai yəni mühitdə. Universitetin qarşısında. Deməli oğlana deyirəm ki, Başsanıc özün bilirsən mə məni yaşallah vurursan. Mən Nəyinəmişəm? Mən bilirsiz nə dedi? Dedi mən bilirəm. Bunlar protest edirlər burdakı insanların hamısından səbəqəsi olsun İran dövlətində. Səbəqə bilirsiz nə demək? Yəni keyfəri, belə deyim də, ə, həbsə düşmüş kimi görünsün. Bütün məlumatları bularda olsun. Sabah hansısa bir yerdə işə düzəlmək istədi, hansısa bir formada belə cəmiyyətə iştirak etmək istədi. Əllərində bir belə deyim də bir nöqtə olsun ki, oradan yapışa bilsinlər o insanlara. Bütün insanlar bu gün İran'da ya həbsə düşüb ya onunla bağlı hansısa bir belə deyim ki, e, qeyri-adilana, ədalətdən kənarda bir məhkəmə, süyni məhkəmə prosesi yaradılıb. Sonra da onun həbsdən çıxmaqdan öncə deyirlər, gəl gətir evinin kubçasını qoycuq. Mən inanın sizə deyirəm, bəlkə İran əhalisinin 70%-nə çoxunun evi İran dövlətinin girovudur gətir qoy uşağın gəzs. Uşaq da gedir illərlə sürünürlər onun məhkəməyə sabah gəl birisə günə hamını özünə öz yanında bir zadın saxlayır o. Giro saxlayır onun varlığı.